Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1196 yeni yoluxma fakti qeydə alınıb. 219 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında Operativ Krizis Qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 4 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 348074 nəfərin koronavirus infeksiyasına yoluxması fakti müəyyən edilib. Onlardan 333.913 nəfər muazizə olunarak sağaldı. 5043 nəfər vəfat edib. Aktiv xəstə sayı 9118 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 13046, ötə müddət ərzində ümumilikdə 4.083.746 test aparıldı.